Azərbaycanın Böyük Britaniyadakı səfirliyi və Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin Britaniya təmsilçiliyinin təşkilatçılığı ilə Londonda Ulu Öndər Heydər Əliyevin 90 illik yubileyinə həsr olunan qəbul təşkil edilib. Tədbirdə Birləşmiş Krallığın hökumət və dövlət nümayəndələri, Britaniyada fəaliyyət göstərən Azərbaycan təşkilatının və Londonda akredit olunmuş diplomatik korpusun təmsilçiləri, yerli və xarici ictimaiyyət nümayəndələri iştirak ediblər. Azərbaycanın Böyük Britaniyadakı səfiri Fəxrəddin Qurbanov, Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin keçdiyi çətin və şərəfli həyat yolu və zəngin fəaliyyət haqqında geniş məlumat verib. Ulu öndərin dövlətçiliyimizin inkişafı və möhkəmləndirilməsindəki müstəsna xidmətlərindən söhbət açıb. Səfir qeyd edib ki, Birləşmiş Krallıq ilə hər tərəfli inkişaf edən münasibətlərimizin qurucusu da məhz Ulu öndər Heydər Əliyev olub. İngiltərə-Azərbaycan cəmiyyətinin həmsədri Lord Fraser ölkəmizin son illərdəki sürətli inkişafından bəhs edərək, Ulu öndər Heydər Əliyev və onun layiqli davamçısı Prezident İlham Əliyevin gördüyü işləri yüksək qiymətləndirib. Cənubi Qafqaz üzrə tanınmış Britaniyalı tədqiqatçı professor Tamara Dragadze Azərbaycanın səfəri və Ulu öndər Heydər Əliyev ilə görüşləri ilə bağlı xatirələrini tədbir iştirakçıları ilə bölüşüb. Azərbaycan Dövlət Neft Şirkətinin Britaniyadakı nümayəndəliyinin rəhbəri Rüfət Əfəndiyev, ümumilli lider Heydər Əliyevin Azərbaycana rəhbərlik etdiyi dövrdə neft sektorundakı güclü inkişafdan danışıb. Böyük Britaniyanın Azərbaycandakı sabiq səfiri Roger Thomas vurğulayıb ki, müasir Azərbaycanın hazırki demokratik və sürətli inkişafı Heydər Əliyevin adı ilə bağlıdır. Tədbirdə həmçinin Ulu öndər Heydər Əliyevin həyat və fəaliyyətindən bəhs edən video çap və fotosərgi nümayiş etdirilir.